Qarabağda bilirsiniz ki, də oradan yenidən qurma işləri artıq başlanılıb və hazırda xaricdən investisiya da cəlb olunur ki, orada müəyyən işlər görülürsün. Bu investisiyalar hazır xarici ölkələrdən gəlir. Hansı istiqamətlər üzrə xərclənir, necə kimi təkliflər var. Bu xəbərlər, yəni bax bu, yəni deyə, araşdırmanı da biz aparmışıq və bu araşdırmadan sonra da yəni bir süjet hazırlamışıq, təqdim edirik. 30 ilə yaxın müddət ərzində işğalda qalan ərazilərdə infrastrukturun qurulması, yenidən həyatın bərpası üçün artıq ilkin addımlar atılır. Belə ki, bu il ilk dəfə olaraq dövlət büdcəsindən Qarabağa vəsaitin ayrılması ilə bağlı qərar qəbul edilib. Bir tərəfdən qiymətləndirmə aparılır, dəymiş ziyanın hesablanması, başqa bir tərəfdən isə infrastruktur sahələr bərpası olması ilə bağlı. Və mən hesab elirəm ki, bizim bu il ayırdığımız 2.2 milyard manat vəsait bu məsələlərə bəs etməyəcək və köçürülmə məsələsi isə 1 ildən 3 ilə, 3 ildən 5 ilə, 5 ildən 7 ilə Buna isə zaman, maliyyə və fiziki resurs tərəfi bölünür. Mərhələli və planlı şəkildə yenidən qurma işləri həyata keçirmək lazım gələcək. Eyni zamanda hökumətin hansı şəhəri hansı məqsədlə quracağı müəyyənləşdirilməli, ilk hansı rayonun bərpasının iqtisadi faydası olacağı hesablanmalıdır. Bu dövlət konsepsiyası hazırlandıqdan sonra dövlət proqramı qəbul ediləcək və dövlət proqramında konkret olaraq orada rəqəmlər göstəriləcək ki, biz birincisi neçə illəri qaydışını əhatə edəcəyik, yəni neçə illər ərzində biz oraya qayıtmaq istəyirik. İkinci bir məsələdə isə bu qaydışı təmir etmək üçün nə qədər vəsaitlərə ehtiyac var ekspertlər deyir ki, Azərbaycanın siyasi və iqtisadi gücü Qarabağı cənnətə çevirmək üçün yetərli qədərdir. Bununla yanaşı, bizə yaxın dövlətlərdən investisiyaların da cəlbini nəzərdə tutulur. Türk iş adamı Yılmaz Okulu deyir ki, Türkiyə dövləti kimi iş adamları da Qarabağın yenidən qurulması işlərində iştirakə müsbət baxır. Bölge tarıma, turizmə e, kazandırılsın. O yöndə hərəkətlənmələr doğru planlanma planlanmış olacağı halda o inşaat kısmında çox qısa bir zamanda Türkiyə e iş adamlarının oranı ihyaya edebileceğine inanırım. Bizim o kültürümüzün içerisinde var olan, inşaat, inşa edeceğimiz o kültürel değerlerimiz, ben diğerinki Qarağəbağa can verəcək. Amma buna kimi struktur və idarəetmə sahəsində Türkiyə praktikasının mənimsəlinməsinin uyğun olduğunu deyən iş adamı Türkiyənin inşaat, ticarət, turizm sahəsində qazandığı uğurları Azərbaycanda tətbiqi ilə işlərin daha da sürətlənəcəyini deyir. Əgər hər şey İtaliyadadırsa, insan qaynaqları olsun, mal material olsun, bu belli bir müddətdən sonra bizim iqtisadi anlamda gücümüz tükənər. Dolayısıyla biz bunları istəyərdik ki, dövlət içərisindəki bürokrasiyayla bərabər ə bizim etdiyimiz təkliflər dəyərləndirilsin və bu təkliflərə uyğun yeni politikalar hazırlanasın. Müstəqil araşdırmalar və beynəlxalq ekspertlərin qənaətinə görə Qarabağın tam cənnət məkanına çevrilməsi üçün təxminən 50 milyard manat vəsait lazımdır.